Azərbaycanlı tələbələr üçün də Amerikanı görmək, orada işləmək imkanı yaranıb. Necə ki, Ukraynalı tələbələr Maksim Yuri və Dmitri bu yay ABŞ-ın iş və səyahət proqramı ilə ABŞ-da Arlington şəhərində hovuzda xilasedici işləyirlər. ABŞ-ın xarici tələbələrə təklif elədiyi Work and Travel və ya iş və səyahət proqramı ilə hər il dünyanın müxtəlif ölkələrindən 100 min tələbə yayda ABŞ-a işləməyə gəlir. Bu proqrama qoşulmaq istəyən tələbəyə iki əsas şərt var. O, əyani bölmədə təhsil almalı və ünsiyyət səviyyəsində ingilis dilini bilməlidir. Yerli sakinlər isə deyirlər ki, hovuzda xilas edicilərin müxtəlif ölkələrdən olması onların xoşuna gəlir. Burada üzə bilənlərin olması lazım gəlsə sizi xilas edə bilməsi çox yaxşıdır. Başqa mədəniyyətlərlə tanış olmaq da çox maraqlıdır. Kiminsə başqa dildə danışdığını görmək mənim uşaqlarıma da faydalıdır. Kiyevli tələbələrə ABŞ-da işləmək üçün bir neçə iş təklifi olub. Ancaq onlar buranı seçiblər, çünki bura ölkə paytaxtı Vaşinqtona yaxındır. O bir işlər belə cəlbedici deyildi. Ot biçmək vardı, zavodda işləmək olardı. McDonald's-da da iş təklif olunurdu. Kiyevli tələbələrə o biri xilas edicilərə verilən maaş verilir vətəndaşlığa baxmadan. Xilas edicinin maaşı isə saatına 9 dollardır. İş vaxtından əlavə işlədikləri hər saatı isə 13 dollar yarım pul alırlar. Bu pul onlar üçün çox vacibdir. Çünki iş və səyahət proqramında iştirak eləmək üçün qohumdan tanışdan borc alıblar. Onlar ümid edirlər ki, borcu qaytara biləcəklər. Bir nəfərin xərci təxminən 2600 dollar olub. Proqramda qeydiyyatdan tutmuş ABŞ-da məlumat bazasında qeydiyyat. Boş yerlərin axtarışı, viza üçün sənədlərin hazırlanması, biletlərin alınması, bütün bunlara bu qədər xərc gedib. Kiyevli tələbələr isə bu mənzildə yaşayır. Onları işi verən şirkət bu üç otaqlı mənzili dollar üçün kirayə eləyib. Burada 6 nəfər yaşayır, 4 Ukraynalı və 2 Slovak. Tələbələr boş vaxtlarında yaxın yerlərə velosipedlə səyahət eləyirlər. Vaşinqtonda isə bir neçə dəfə olublar. İş və səyahət proqramının məqsədi mədəni mübadilədir. ABŞ-da adamlar bir-birinə maksimum hörmətlə yanaşır. Bu mənim çox xoşuma gəlir. Onlar səni mümkün qədər çox anlamağa çalışır. Həmişəyə kömək etmək istəyir. 10 ildən çoxdur ki, Work and Travel proqramı Azərbaycanda da populyarlaşıb. Ondan çox şirkət tələbələrə öz xidmətini təklif eləyir. Hər il Azərbaycandan 500-600 tələbə bu proqramda iştirak eləyir.